2019-cu ildən bu yana demək olar ki, dünyanın mübarizə apardığı COVID-19 virusu son vaxtlar yenidən tüğyan edir. Virusun yarattığı qrip infeksiyaları kimi asqırma və öskürmə nəticəsində hava damcıları vasitəsilə tənəffüs sisteminə keçə bilir. Bundan əlavə yolğumuş səthlər ağız və gözlərə təmasda ötürülmə vasitəsilə ola bilər. Öskürək və qızdırma kimi ümumi qrip şikayətləri virus keçdikdən sonra 5-11 gün ərzində ortaya çıxır. Xəstəliyin diaqnozu tənəffüs yolları seleksiyalarından götürülən nümunələrlə qoyulur. Üst tənəffüs yollarından bu şəkildə aşağı tənəffüs yollarının tutulması əlavə edildikdə xəstənin vəziyyəti pisləşə bilər. Mütəxəssislər bildirir ki, virusdan qorunma üçün istifadə olunan maskalar daha çox xüsusi filtrlərə malikdir və qoruyucu eynəklərlə birlikdə istifadə edilməlidir. Gigiyena qaydalarına riayət etmək, əllərin təmizliyinə diqqət yetirmək, göz, ağız və burunla təmasdan qaçmaq çox vacibdir. Ən düzgün belə deyək, qoruma bu profilaktikadır ki, xəstə ilə kontakta olmamaq. Ən azından əgər xəstə ilə kontakta olubsa, mütləq məsafə saxlanmalıdır. 1-2 metr məsafə olmalıdır. Xəstə ilə kontaktdan sonra, gələndən sonra əl üz yuyulmalıdır. Maskadan istifadə olunmalıdır mütləq şəkildə. Çünki həm qarşı tərəf maskada olanda, həm xəstənin özü maskada olanda təbii ki, yoluxma ehtimalı azalır. Virusun daşıyıcısı olan və xəstəliyə şübhəli olan insanlarda virus diaqnozu üçün nümunələr götürülməlidir. Diaqnoz qoyulmuş insanlar karantinə alınmalı və ümumi dəstəkləyici müalicələr tətbiq edilməlidir. Xəstəlikdən qorunmaq üçün peyvəndlərdən istifadə olunmalıdır. Bolca maye qaybul olmalıdır və vitaminli qidalara üstünlük verməlidir. Yəni, məsələn, sitrus meyvələri çox yeməlidir, bal təbiidir, onu çox istifadə eləməlidir. Yəni, düzgün qidalanma, təmiz havada olma, bol suyu qaybul eləmə, bunlar immuniteti gücləndirir. Yəni, bunlardan istifadə olmaq lazımdır. Qeyd edək ki, virus cansız səthlərdə yaşayır. Başqa sözlə, səthdə tüpürcək damlası, qan hüceyrəsi, tənəffüs ifrazı və s. kimi canlı hüceyrə yoxdursa, virusa qulluq, istilik və ətraf mühitin dezinfeksiya edici maddələrinin təmizlənməsi səbəbindən canlılığını itirir. Lakin təəssüf ki, biz onun cansız səthdə də daha uzun müddət qaldığını bilirik. Başqa sözlə desək, şübhəli halların, mümkün hadisələrin və ya insanların sıx olduğu yerlərin, yəni iclas otaqlarının və evlərimizdə bir çox insanın istifadə etdiyi ərazilərin tez-tez dezinfeksiya edici maddələrlə təmizlənməsi məsləhət görülür. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər.